Hoş gördük hər kəsi, hoş gördük dostlar. Bu günləri yenə bir PUBG videosu ilə qarşınızdayım. Yanımda Hüseyin və Discord'da Vüqar var. Vüqarla Hüseyinlə bir yerdə Babəkə qışqırtma edəcəm dostlar bu günləri. Oyundan qabaq dostlar danışmışıq. Eləyərəm, sizi heç cür biz uda bilmərsiz deyirdi. Və bu günləri fikirləşdik ki, Hüseyini burada örgədək. Hüseyin oynamasın. Və Hüseyin də bizimlə razılaşdı ki, oynamayacaq, yəni oyunu yalandan oyuna bir yana gedəcək və Babəki uduzduracaq və böyük bir şərt də qoyacaq oyunda ki, kim uduzarsa rəqib komandaya deyəcək ki, mən səndən zəifəm. Həmişə özün güclü sayır dostlar, ona görə bizim bizə qarşı mən sizdən zəifəm demək onun üçün çox çətindir və bu günləri maraqlı bir video sizlər gözləyir. Və belə dostlar videolar üçün aşağıdan like etməyi unutmayın, gözə kommentdə fikirlərinizi də bildirin və belə qışqırtmalar və səhvlər, düzlər, nəsə görüşək dostlar, getdik. Keçək dostlar qışqırtmamıza, görək başımıza nə işlər gələcək dostlar. Udusun, bizim yanımıza deyəcəksən, promo baba bu videoda deyəcəksən ki, mən sizin zəifi yüzəm. Bax bu söz deyəcəksən. İndi yaxşı, biz uçsaq nə deyəcəksiniz siz? Biz elə deyəcəksən. Biz sizin zəifiniz. Ay, deyəcəksən. Başdı yarız. Hüseyin, bir dənə çıxacaq. Aha, bombama getdilər. İkimiz də getdik, bir təksə mən getdim, ooo. Hüseyin arxadan gəldi, Hüseyin arxadan gəldi. Ölmür. Kimiz de uzanıp? Aha. Kimiz de uzanıp? Kaç, kaç. Hoppa! Ne güzel, ne güzel, ne güzel. Orhan momentinde haqqladı. Başkavı çek oynayı. Başkavı çek oyna. Hadi ya. Çıx göre, türkü kimi küncülerde gizlenmeydi. Çıx oyun göster. Seni bir derece. Baaa! Hüseyin. Hüseyin şakraladı. Hayır. Babek başımı ye babek. Arasına bir tane koydu mi? Böyle susturucu manevur. Hüseyin, ay Hüseyin bu olmadı akı böyle Hüseyin sen... Hüseyin ne oldu sana Hüseyin? Bir dakika bir dakika. Beni başa düştü sana ne oldu? Hüseyin ha kaç Hüseyin ha ne Hüseyin ha ne Hüseyin ha. Get lobby'ye get lobby'ye. Ne Hüseyin ha. Amma adam sen. Kaç! Sen de kaç! Sen kaç Hüseyin? Anne! Kaç oyna! Get lobby'ye! Kaç açan! Get biraz öleceksin, sonra gelersen. Hüseyin! Bir tane gelin ben ölmedim. Get lobby'ye! Hüseyin! Gayet abratma, gayet abratma. Hüseyin'i sık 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 burada da bir canı kalıp vur vur! Get lobby'ye! Get lobby'ye! Uşaqlar, ne oldu? Gel bura. Gel bura. Ne Hüseyin? Bir yerden, bir yerden. Ne Hüseyin? Gel bura, gel bura. Canım azdı. Haradasın? Get lobby'ye! Ne kapırırsın? Ala bura gel ola. Sen sen onu. Ala bura gel ola. Ala bura gel. Ola niye vurulmur ha bu? Ala bura gel ola. Hayda bir tane bir yerde olur. Ala gidi mi? Gidi mi? Get lobby'ye. Gidi mi ola? Ala kıçından. Hüseyin'in kıçından tutup ola. Bir tane vursun iş gitti. Ala bir dakika. Bir dakika. Bir dakika. Bir dakika. Aşağı düş. Aşağı düş. Vüqar əmi ölmür, ne kadar vurmuş ama. Haa bunlar neyse, hile eləyiblər ya Hüseyin neyse. Baa baa, kebabı deyip bunu durdurdu. Abi ne dedi? Kaç oyna haa, burada 2-2 gedirik güllələr. Ah sani. Allah bura gel ola. Get lobby'ye. Get lobby'ye. Oldu kaka, az kalın. Az kalın, bir şey kalmıyor. Döz döz. Aa sen ne kadar iyiydin. Gel bura. Gel bura. Aaa. Kaaas. Geldi bela. Ahı niye bela olur? Bura gel. Bura gel. Kaç eve. Kaç eve. Bir tane ye. Sen de gel ora. Lobby ya. Lobby ya. Olur olur. Gel bura. Gel bura. Aa bravo. Gel bura. Gel bura. Ahırı vurdum asanı. Geç oyna. Geç oyna. Geç oyna. Hazırla az cümleni hazırla baba. Buna baksana. Oo ben vurdum. Hüseyin vurur. Hüseyin vurur kaka. Kaç. Canım kalmadı. Cıgallı kaka. Söz dağılır. Orhan kaçır dağılımca vur onu. Gelim gelim gelim. Yıkıştım onu. Ayda. Ölmür. Oğlan diyor. Ben de vurdum.
Arak çek oyna. Ay yo vurdu axı ya. Harda hara qovdu məni? Anne, məndə hələ bu oyun çox acırı be. Vururam, vururam öyle. Vaa bak. Aa, sənə qədər yiyir ölmüri. Keç önə Hüseyin, keç önə Mişat eləmə qaqa. Sən get lobya baba, get lobya, get lobya. Bu kim meytidir? Bu kim meytidir burada? Ölmür ya, vururam, ölmür. Belə şey olur. Yox, burada nəyəsə var, kişi. Bu kim uzatı? Bu kim? Nə var qaqa? Oynayamışsın, nə qaqa göstər. Ecem ediblər, Ecem ediblər, Ecem ediblər. Öl, nə olsa? Hala bunu sen alırsın. Buraya gönder onu lobiye. Gelim gönderim mi? Kömeyleyim mi Vigar? Gitti gitti kaka gitti. O burada ne işi var? O burada ne işi var? Git oraya. Git yerime kaka. Lobiye gel. Yo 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 bu Salmur bu şu an bu Turnovka'da. Gel buraya. Aa bu Hüseyin değil ya kişi. 5 kilometreden vurur değil mi hani ya? Ölmür ya. Sen ölmür seni. Olmaz akı öyle ya. Gel lobiye. Gel lobiye. Cümleni hazırla. Aa Hüseyin gelin Hüseyin gelin o kapına gel. Ya bunlar neciz nekine koyduk abi biz bunları. Koç bro. Yo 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 yo. Koç. Deadlob ya. Gedeme la. Gedeme la. Deadlob ya. Buna bak arkadan gizlenip gelip. Zehirler sizi. Ben esas Babek lazım değil mi? Ben Hüseyin'i istemiyorum. Deadlob ya. Ben Hüseyin'le ancak kaçıram. Ben Bombaya düştüm. Ecep oldu. Ben Hüseyin'i vurdum. Hanı, hanı. Harada dur. Haradasın? Harada dur. Aa gelir Hüseyin kaç. Gel lobya. Canım kaka yüreğim dövünür. Gel lobya. Diyeceydim ki Hüseyin vurdu beni. Diyan sen. Diyan sen. Bundan olsa sıfırla gider değil bu. Gel bura. Biraz burada söhbette. Gel bura. Oydu ne pis vurdu ya. Gel bura ola. Gel bura. Oydu. Gel lobya. Kaç la kaç eve. Kaç eve la. Hayat olmaz aha. Kaçın eve. Kaç eve ala, kaç eve. Yok yok Hüseyin oynamır görmürem mi ha? Kaç eve ala, kaç eve. Yok olmuyor. Vur onu, vur onu Orhan, bırakma onu. Yok yok burada cıkallık var. Ne cıkallık, yakşı edili. Yakşı edili, yakşı edili. Yakşı edili, yakşı edili. Görürüm lan cıkallık var burada. Yakşı edilik, bəli, bəli. Biz cıkallık. Hüseyin oyunu değil ki bu. Mən olan Hüseyin'le çok kilo lan. Göt lobiye, necə koydum onu? Ay ay ay, ola bilmez, mümkün değil bu. Bu mümkün değil ha. Kaşındı, kaşındı. Hüseyin, sen niye böyle hareket edin Hüseyin? Kaşındı, kaşındı. Bak 1.3 Orhanlı 1.4 mende. Ona göre zahmet olmasa, zahmet olmasa. Ben, yok yok, ben buraya kulası. Ben bunu size izleyiciler olsa görecek, özünüze ayıp eylemiş olasınız. Onsa ben hemen demem diye. Bak elde hiçbir şey demem, bak hiçbir şey demem. Bak dostlar, söz danışmışıq ki, biz ulusuz, ben ulusam. Yani biz ulusak zayıf diyecek. Bak yani Hüseyin de örgüdür ki oynamasın, özünüz görsünüz ki. Orhan. Bilirsin de paralar kesmeyi lazımdır. Yok yok. Ver ver. Bir de ben her sözünden biri onu diyeceğim o söz kesebilmeyiz orada. Neyse öyle. O söz şerlerde de yazacağım. Yok olsa görürüm o söz görecek tabii. Şerliyi de bloklayacağım. Ben sonra. Sonra ne yapacaksın? Yok yok bu dizi sahtekarlık oldu akıllı bu dizi. Ne kadarsan ne kadarsan. Discord'da da atacağım. Yok da bak sen kim sıksan. Her gün niye sahtekarlık eledin ki? Sahtekarlık. Ya ölememiş bir çeşne ha. Burada ne sahtekarlıktı? Hansı sahtekarlık? Sen komando yoldaşını oynamır bize ne? Onası da izleyiciler görür ya bu ne var ya. Yok hayır. Görücü de görücü. İzleyici oyun görür. Oyun. Tabii ki. Oyunu da görecekler. O elbette oyun görür. Çok böyle. Ha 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 ha. Sen izleyicilerle rahat olma. İzleyiciler başa düşecekler. Ben demiştim ki ben zayıfım. Ha onlar başa düşürler. Şimdi dostlar şimdi bakın. Ben zayıfım. Ben düşünüyorum. Dostlar ben zayıfım nedir? Demezsin ki ben sizin zayıfım. Ben zayıf dedim de ben zayıfım. Sahtekarlık edin. Sahtekarlık edin. Ben de sahtekarlık edeyim. Sahtekarlık edin. Sahtekarlık edin. Ben de sahtekarlık edeyim. Gel lan diyorum da. Sen sahtekarlık edeyim. Sözüm tutmur bana. Ne ya? Ne ya? Ne ya? Burada hele ben günahkar çıkardım ya bu. Ben sen çıkardın ha çıkardım. Elbette ki sen çıkardın. Sende dedim problem. Allah Allah. Tam bir ömer tamaşatılar. Dostlarım, kardeşlerim. Ben zayıfım. Bəli Hüseyin'i de duzdurdu bu arada diye. Bəli, ben zayıfım.
Bəli, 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 bəli. Bunu eşitmək çox sevindiricidir. Şəhərlərdə deyərsiniz, mən zəifəm. Şey, leşimi də sağ göstərsən, ən azı gördülər onu. Demək. Olağan göstərmə orxan. Ora heç lazım deyil. Göstərsən necə də küçək. Sotu görürük, sotu görürük. Bir şeylə məsəl ki, Vüqar Orxan, mən sizdən zəifəm. Vüqar Orxan, mən zəifəm. Yox, mən sizdən zəifəm deməlisən. Mən sizdən zəifəm. Səsin getdi gəldi Discordda. Yalan Orxan, Vüqar. Yalan deyir, yalan. Ha, 50 dəfə dedim. Ha, yer gedə bilmə. Mən deyən kimi deməlisən. Tamam, tamam. Demişəm. Ha, dedim. Qaqa, tamam. Tamam. Va, onsuz da bura bax. Oyunu mən də zaps eləmişəm, qaqa. Hər şey göz qabandadır. Ayın lazım gələ, mən də bu videoda paylaşıram. Şantajı paylaşıram. Görün dostlar. Şantaj edin qaqa. Sizi verəcəm məhkəməyə. Özümə mən gəlmişəm. Sapı çarıq eləmişsin. Vüqar bəy, Orxan bəy. Mən zəifəm. Bunu demə. Vüqar bəy, dəyərli Vüqar bəy, dəyərli Orxan bəy. Mən sizdən kar 98 nöqtə. Həqiqətən sizin ikiniz də məndən zəifsiz. Sizdən çox kil vurdum o cürlə şeylə. Saxtakarlıqla. Biz özümüz oynamırdıq sənə elə. Hələ yer gedənə görüm oynamırdı. Hüseynlə danışdıq oyun qabağı ki, oyun zəif oynayacaqsan, Babəklə oynayacaqsan. Babək də ürəkləndi. Daha dedi ki, yoxdacaq, amma Hüseyn oynamayanda artıq hər şey üzə çıxdı və məğlub oldu. Çilədik də deməndən ki, Babək çilədik və axırda da qəşəng bir qışqırtma elədik. Yəni psixoloji dostlar arasında bir əyləncəli bir şey yaratdı. Ümid varıq ki, əyləncəli bir şey oldu. Vüqar, təşəkkür edirəm bu hiləgərliyə qoşulduğuna görə. Hüseynə də təşəkkür edirəm. Babək, yəqin ki, ümid varıq ki, incimərsən. Və yox, mən incirəm, anlaşılmaz. Mən heç hata. Bildim də ya. Belə elə. Əsəbimdən bir gülür babəşəmindən sənə elə bir qışqırtma edəcək ki. Bəli, təmizdir. Xəbərin var idi. Yox, Allah haqqı yox idi. Yox idi də xəbər, təmiz şey oldu. Vallahi yox idi, Allah yox idi. Bəli. Yox idi, yox amma borc olsun mənim şey. Bəli, borc olsun ki, sən bir də belənci uzasan. Çilədir gəlir başından dala, başından dala. Yerimi qurdu. Hüseyn baqa düşdü. Məni gördü bu baqa düşməyi. Bax, belə videolar istəyirsinizsə şəhərlərdə mütləq bildirin. Vüqar Babəkin də kanallarına abunə olmağı unutmayın. Gələn videolarda görüşərik dostlar. Sağ olun. Mən sizdən zəifəm.